xalçalar. İlmənlərə baxan doğma təbiət insanların həyat tərzi, simvol və naxışlara çevrilərək xalçalara bəzəyirdi. Elimizin ilgin gəlirləri kiçik yaşlarından toxuduğu sənətinin sirlərinə yiyənlər. Doğma ocaqlarını öz əlləri ilə bəzəyirlər. Yurdumuzun müxtəlif güşələrində toxunan xopsuz xalça növləri, rəng saları, kompozisiyanı, quruluşu və ornament zəngirliyinə görə bir-birindən fərqlənirdi. Ən qədim dövrlərdə yurdumuzun şöhrətindən xalq sənətinin əsas qollarından biridir. Gecim xüsusiyyəti ensiz və uzun nazik və hamur toxunuşları olur. Materiali yoğun, dekor naxış, şabli, rəngarəng zolaqlar üzərində sadə həndəsi formalı naxışlardan ibarətdir. İstifadə təyinatı funksiyası döşəməyə sallanır. Bu toxuma üsulundan döşək düzgünü, müddətə, pərdə, kişi və qalın üst gövdənin tikilməsindən istifadə olunur ki, xüsusi yüngül iki üzlüdür. Üzü və astarı, arxası eyni olduğundan hər iki tərəfində istifadə edirlər. Materialı yoğun, dekor naxış sadə həndəsi figurların üstünü qalınır və trapesiyadan ibarət naxışlar olur. İstifadə təyinatı funksiyası döşəməyə sallanır. Şəklər. Xüsusiyyəti divardan asılarkən sasaqları yanlarında olur. Sadə və rüjetli kompozisiyadır. Materialı yoğun, dekor naxışı üfüqi sırada dəvə karvanı, atlılar, dəvə və sarılan figurlarının ritmik gəlməsi xalçaların ənənəvi bəzək, xüsusi sahələrdir. İstifadə təyinatı funksiya döşəməyə sallanır. Divardan asılırdı. Zillər dərzi. Xüsusiyyətləri iri xallı, iri naxış elementlər kvadrat formalarda təşkil alır. Materialı yoğun, dekor naxış heyvan gümüş və həndəsi ornamentlərdə S hərfini xatırlanan naxışla bəzənir. Bu naxış həm də əlyanın stilezi edilmiş simvolu hesab olunur. İstifadə təyinatı funksiya döşəməyə sərilir. Suma. Xüsusiyyəti böyük ölçülü tərs üzündə kirşəli iplik sıxıntıları olur. Materialı yoğun, dekor naxış kompozisiyası, medalyon, göl adlanan mərkəzi hissə və haşiyələrdir. Bitki və heyvan motorları həndəsi formalardan ibarətdir. Fonu körün qırmızı və tünd göy rəngdə olur. İstifadə təyinatı funksiyası döşəməyə sərilir. Xalçsız xalçaların adları, nömrə və vəzifələr müxtəlif olsa da əsas təyinatı dolma ocağa yurdu rahatlıq və yaraşıq gətirmək kimdir. Gün güzara, sevir və xoşbəxtlik rəmzi olan bu xalçalar məişət xalçaları da adlandırılır. Sumaq, bitki